Şey, yəni əgər sonra oturub şikayət eləyəcək cəmaat güləylərin ki, niyə lider yoxdur? Hanı bizim liderlər? Niyə lider yetişmir? Niyə bir kişi pəncəyini çeyinini atıb çıxmır bayram və sər vələxır? Xeyr səhvimiz var. Olmayacaq belə şey. Lider əgər potensial liderlər ya həbsxananəyə gedib düşürsə Orda ömürləri çürüyürsə, orada işgəncələrə məruz qalır. Ordan çıxanda yarımcan olur. Artıq onun fikirləşir ki, 3 ilə 5 il ömrüm qalıbsa, qo ayaqlarımı uzadım, rahat yaşayım, uyulanda ölüm gedim. Ya da məcbur olub oğlu da təzyiqlərə məruz qalır ki, yığır ailəsini də hicrət eləyir, çıxır gedir və mümkündür ki, lider kənardan ölkədə hər hansı bir naliyyət əldə etsün. Xeyr, xalqın içində olması mümkün deyil. Bunu çox gözəl başa düşürlər və xalqın içindən həmin lideri aparmaq üçün iki variantdan ikisindən də istifadə edirlər. Ya kəri ya da xaricə hicrətə. Üzr istəyirəm, siz öz xoşluğunuzla getmisiniz ora Qurbanbəy. Mənim real ölüm təhlükəsi olmasaydı, mən həbsimə də razı olub orada qalıb mübarizəm aparardım, Aha. son 25-i yəni, yerədim kimi. Üzr istəyirəm. Belə demək mümkünsə, siz sürgünün bir növünü yaşayırsınız. Məni sürgündəsiniz, yəni mən hər an Azərbaycanə qayıtmaq üçün vuruluram. Nə işləyirəm burada aziyyətə gedir gündüz. Məsələn mən qaçmaq istəyirəm. Yəni üz üstəm ifadəmi görürsünüz. Yəni bunun adı budur. Bəli. Tam doğrudur. Budur mədəni sürgündür. 3-cü variantda ki, sadəcə torpaq altına göndərmək. Və salam Başqa variant var, başqa variant qoymurlar. Görün elə bir situasiya yaradıblar ki, hətta bu gün iki universitet qurtarmış, addı-sanlı bir şirkətdə işləyən insan özü də əgər bu gün mənə desə ki, ölkədə lider yoxdur, prezidenti məsəl üçün dəyişmək istəsək onu əvəz eləyəcək adam yoxdur. Mən burdan bəyan eləyirəm. Əgər o millətdəki bir nəfərə alternativ yoxdusa, həmin millət məhfəmə məhkumdur ölüb yerizindən silinməli də o millət. Necə yəni ola bilər ki 10 milyonun arasında alternativ yoxdur? Bu nə millətdir onda? Niye yaxır? Haç onun yaşamaq haqqı yoxdur millətin. o millətin. O üç qaldı nədir? Siz də doğudan istəyirsiniz ki lider yoxdur? Və biri otursun hey, qabağınızda. Hey, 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 hey. Onu bilirsiniz. Azərbaycan hökumətinin bütün topdan yığası bir yerə Mən onların hamısından yaxşı da ola bilərəm ölkəni. Nə necə lider yoxdur, kişi liderəm, bu yurdulmalı. Mən minimum Miranovğa imkan verim, bu dəqiq Azərbaycanı Amerikansaviasdan qaldırsın. Azərbaycanda yüzlərlə lideri var. Niyə yoxdur ki? Əlbəttə var. Bəs sən Abid Qaparov, nə olur ki? Buyurun. İnsanları inandırıblar ki, lider yoxdur. O təbliğat insanları inandırıblar, bəli. Ba məsəl üçün eyilə turub məs ki mə adam ki mövzu açılıb açıq söhbət eləyik. Bu gün Azərbaycanda təsadüfü 10 nəfər götürək. Təsadüfü 10 nəfər götürək bura və deyək ki buyur Qurban bəy niyə potensial liderdir? 10 nəfərdən sizcə neçə nəfəri Əlbəttə ki, bu təbliğatın nəticəsidir ha. Neçə nəfəri bu cavabı verəcək ki, ondan nə lider geyib oturubla ondan da. Niyə ölkədə də gör. Ən azından ilk reaksiyaları bu olacaq. Gəlin burdan soruşaq da, mə buda biz də icazə verim bu dəqiqə. Bu forqa eləyəcəm. 2000-ə qədər Əhsən. adam baxır canlı efirdə. Əhsən. Xahiş edim burdan soruşaq. Qurban Məmmədov bu günlər lider kimi qəbul etməyə hazır olan neçə nəfər var? Xahiş edirəm kim həyazır, həyazın qəbul etmək istəyənlər, qəbul edənlər eləmək yox yazın. Görənlə 2000 adamdan neçə nəfər qəbul edir, qəbul edilmir. Liderin harada olmağının önəmi yoxdur. Təbii ki, proses başlayanda liderin çöldə olması, qabağında olması super bir göstəridir. Əlbəttə ola, onu da olacağıq biz. Heç kəs narahat olmasın. Mən sizinlə razıyam. Demirəm və bu e həqiqətdir. Bu insanların şuur altına yedidilmiş bir e sofistikadır, səfsetədir və yaxud da batil bir düşüncədir. Üz istəm ifadəmə görə, əlbəttə ki, mənim həddimə dəyər sizi e peyğəmbər sallavatullahla e analogiya aparmaq və yaxud müqayisə eləmək, əlbəttə ki, yox. E mən məyə... ona müqayisə edə bilərsən əli amraz müxtəddə buğvasə edə bilərsən <laughs> əhsən <laughs> müxtar məsəl üçün müxtar baxırsa da üz abid baba həm ehyadı hə elbət yəni elbət. qəbul edirik elbət o elbət. baxır kimdən soruşursan hansı təbliğatın təsiri altındadır 100% düzüklə tam razıyam mən dimicdim nəzərdə tutmuruq heç nə olsun cümləyi. sağ ol var ol çox sağ ol <laughs> mən onu demək istirdim ki ölkədə aparılan məqsəd yönlü təbliğat öz nəticəsini verir Və bu qaçılmazdır. Təbliğat maşını, təbliğat institutları var. Siz özünüz də məndən yaxşısınız. Güya mənim əleyhimə istəyirsiniz seçin qabağı təşviqat kampaniyası çərçivəsində, istəyir seçkilərdən sonrakı Bakı birlik təşkilatını ki, yaratdıq, mənim əleyhimə güya əks təbliğat burada getmir. Əlbəttə ki, gedir. Əlbəttə ki, gedir. A bilməyəm, mən 2 il idi burada gecə gündüz nə dan bəs nə iş edirəm. O təbliğə, o siyasətin mahiyyətini bir şey deyirəm ki, bunlar Bizim xalqımıza elə züm verirlər ki, döünsün, yapışsın, Moskvada müstəqillikdə iidənsin, qorxsun. Qaydın dönün mənim əvvəlki videolarıma baxın. Gecə gündüz mə bunu deyirəm, bir necə vaxtdır. Tam razıyam. Özdə üzr istəyirəm ifadəmə görə. Və zaman keçdikcə və elə-elə xüsusda bu post-koronavirus dövründə bu artıq çılpaqcaşına görsənir. Çılpaqcaşına, hə, yəni həmin. artıq siravi insanlar da belə Yəni siyasi olmayan, siyasi təhsili olmayan, politoloq olmayan insanlar özləri də bunu görür, başa düşür. İnsanları itəliyirlər, bizsiz uçuruma doğru itəliyirlər, yönləndirirlər. Dərd burasındadır.